Zeytun bağları yağı, təbiətimizin sovqatı. Dərg üçün faydalı olan 8 super ərzaq. Başqa bir insana baxanda ilk diqqətimizi cəlb edən orqan təbii ki dəridir. Dərinin gözəlliyi üçün insanlar küllü miqdarda pul xərcləyirlər, bahalı kremlər alırlar, bahalı prosedurlardan keçirlər və s. Mütəxəssislər isə hesab edirlər ki, gözəl dəriyə müxtəlif prosedurlara çoxlu pul xərcləmədən də nail olmaq mümkündür. Bunun yolu düzgün qidalanmadan keçir. Biz nə yeyiriksə oyuq. Bu videoda dərinizin sevdiyi qidaları seçmişəm. Əziz dostlar, sosial şəbəkələrdə daha faydalı videoların önə keçməsi sizdən asılıdır. Belə ki, videonu bəyənsəniz və şərh yazsanız, videomuz daha çox insana çatacaq və daha çox insan faydalı məlumatla tanış olacaq. Beləliklə, başladıq. Dərimizin sevdiyi 8 qida. 1. Yaşıl və narıncı rəngli meyvə tərəvəzlər. Avokado, balqabaq, yer kökü, kələm kimi qidalar beta-karotenlə zəngindir. Bu isə öz növbəsində hüceyrələrin yenilənməsini təmin edir. Bu meyvə tərəvəzlərdə təbii antioksidantlar və vitamin A var. A vitamini qaynağı olan tərəvəzləri yağla birlikdə yeməliyik ki, orqanizm onu rahat mənimsəyə bilsin. Çünki o, yağda həll olur. Bu, salata əlavə etdiyimiz zeytun yağı da ola bilər. Yaxud yağlı qoz və ya fındıq ləpəsi də ola bilər. Orqanizmdəki beta-karotin və ya A vitamini çatışmazlığı dərimizdə mikro soyuq dəymələrə səbəb olur. Beləcə dəridə quruluq yaranır. Yaralar geç sağalır. Dodaqların kənarında çatlar əmələ gəlir. 2. Ləpəlilər. Ləpəlilər E vitamini qaynağıdır, həmçinin antioksidantdır. E vitamini dərinin qocalmasını ləngidir. Eyni zamanda dərini ultrabənövşəyi şualara qarşı daha müqavimətli eləyir. Düzdür, dövrümüzdə günəşdən qaralmış dəri gözəlliyin və sağlamlığın simvolu sayılır. Amma uzun müddət gün işığına məruz qalmaq dəriyə ziyandır. Ləpəlilər arasında E vitamini ilə zənginliyinə görə fındıq seçilir. Qoz isə omega 3 yağ turşusu ilə zəngindir. Bu yağ turşusu da dəriyə faydalıdır. 3. Balıq və dəniz məhsulları. Balıq yeyərkən yağlı olanlara üstünlük verin. Çünki orqanizmin omega 3 yağ turşusuna hər zaman ehtiyacı var. Dəniz məhsulları sinklə zəngindir. Omega 3 və sink dərinin regenerasiyası və hallagen liflərinin bərpası üçün vacibdir. Balıq və dəniz məhsulları aterosklerozun profilaktikasında da istifadə olunur. Artıq sübut olunub ki, aralıq dəniz pəhrizinə riayət edən insanlar digər insanlara nisbətən aterosklerozdan daha az əziyyət çəkirlər. Ona görə də onların rasionunda qoz, balıq və dəniz məhsulları, həmçinin yarpaqlı tərəvəzlər üstünlük təşkil edir. Aterosklerozun profilaktikası dəriyə də müsbət təsir göstərəcək. Çünki dəriniz yaxşı qidalanacaq, nəmlənəcək, maddələr mübadiləsi kiçik kapilyarlar vasitəsilə keyfiyyətli şəkildə həyata keçəcək. Sink soyuq dəymə əleyhinə vasitədir və o sizə sızanaqlardan yaxa qurtarmağa kömək eləyəcək. 4. Su. Bu, dərimiz üçün ən vacib elementlərdəndir. Bədənimizin 4-də 3-ü sudur. Nəmli dəri tərəvətdir, quru dəri isə xəstə hal görünür. Lazımi dərəcədə nəmlik dəriyə elastiklik və tərəvət qazandırır. Gün ərzində ən azı 1,5-2 litr su içməyimiz vacibdir. Əgər həddini aşsanız, 3-4 litr su içsəniz, bu sadəcə tualetə tez-tez getməyinizə səbəb olar. Amma yetkin adamlar üçün 1,5-2 litr su yetərlidir. Bir şeyi də qeyd edeyim ki, söhbət yalnız təmiz sudan gedir. İçdiyiniz hər hansı şirə, çay, qazlı içkilər bu ölçüyə daxil deyil. 5. Vitamin C ilə zəngin olan qidalar. C vitamini də dərimiz üçün vacibdir. Bilirik ki, sümüklərimizin möhkəmlənməsi üçün lazım olan C vitamini həmçinin aterosklerozun profilaktikasında da istifadə edilir. Buna görə də çalışın ki, rasionunuzda C vitamini ilə zəngin olan meyvələrə üstünlük verəsiniz. Portağal, mandarin, narengi, pamella, kivi kimi meyvələr
Bolqar biberi, kələm və pomidor kimi tərəvəzlər C vitamini mənbəyidir. Bunlar eyni zamanda bağırsaq üçün də faydalıdır. Sitrus meyvələrini müəyyən ölçüdə yemək lazımdır. Əks halda dərinizdə səpkilər və qaşınmalar ola bilər. Müxtəlif orqanizmlər üçün gündəlik vitamin C normasının ölçüsü də fərqlidir. Kimi üçün isə 40 mg, bir başqası üçün 50 mg. Allergik reaksiya göstərməyən orqanizm üçün isə hətta 90 mg sitrus meyvəsi norma sayıla bilər. Orqanizm üçün C vitamini vacibliyi haqqında İndiyə qədər çox danışmışıq. C vitamini çatışmazlığının nələrə səbəb ola biləcəyi haqqında maraqlansanız video eləyə bilərəm. Hələlik isə demək istədiklərim budur. Gün ərzində 100 mg-a qədər C vitamini qəbul etməyə çalışın. 6. Ət və içalat. Ət məhsulları P vitamini ilə zəngindir. Bu vitamin hüceyrələrin metabolizmasında aktiv rol oynayır. Lazımi qədər P vitamini qəbul etməyən insanların dərisində distrofiya müşahidə edilir. Dəri quruyur, soyuq dəyməyə məruz qalır və s. Pivə mayası da P vitamini mənbəyidir. Baxmayaraq ki, mütəmadi pivə içmək sağlamlığa o qədər də faydalı deyil. P vitamini qəbul etmək üçün ətin alternativi ən yaxşı halda göbələkdir. 7. Kələm və göyərtilər. Bayaq qeyd etdiyim kimi kələm C vitamini ilə zəngindir. Həmçinin bu tərəvəz K vitamini mənbəyidir. Brüssel kələmi, gül kələmi və brokoli də orqanizmi K vitamini ilə təmin edir. Məhz K vitamini dərimizdəki toxumalarda maddələr mübadiləsini yaxşılaşdırır. Məlumat üçün deyim ki, K vitamini qaynağı olan tərəvəzləri yağla yemək daha faydalıdır. Yenə köməyinizə qoz və ya zeytun yağı çata bilər. 8. Suda və yağda həll olunan vitaminlərlə zəngin qidalar. Cəmi 4 vitamin yağda həll olunmaq qabiliyyətinə malikdir. Bunlar D, E, K, A vitaminləridir. Sadəcə D, E, K sözünü yadda saxlamaqla bu vitaminlərin sırasını əzbərləmək mümkündür. Bu vitaminlərlə zəngin olan qidaları mütləq yağla birlikdə yemək lazımdır ki, orqanizm həmin vitaminləri mənimsəyə bilsin. Suda həll olunan vitaminləri həddən artıq qəbul etmək əks təsir göstərə bilər. Çünki suda həll olunan vitaminlərlə zəngin qidalar çox asanlıqla həzm olunur. Yağda həll olunan vitaminlərdə zəhərlənmə hallarına daha çox rast gəlinir. Yaxşısı budur ki, hər şeyi müəyyən ölçüdə və nizamlı şəkildə yiyəsiniz. Bəs siz bu siyahıdakı hansı qidalara üstünlük verirsiniz? Fikirlərinizi şərhə yazarsınız. Əziz dostlar, videomuz doğrudan da faydalıdırsa, o zaman bəyənmə işarəsini vurun ki, başqa insanlar da bu faydalı məlumatdan xəbərdar olsunlar. İzlədiyiniz üçün təşəkkürlər.